Bu gün martın 18-də Moskvada Lokin Stadyonunda Kırımın Rusiyaya birləşdirilməsinin ildönümü şərəfinə mitin konsertləri keçirilib. Rusiya prezidenti Vladimir Putinə çıxışı canlı yayımda cümlələrin ortasında fikrini başa çatdırmamış kəsilib. Bundan sonra Oleg Gazmanov, Mahno Xeyra kadrda görünüb və Putin artıq efirdə olmayıb. Peskov jurnalistlərə bunu serverdəki texniki nasazlıq səbəb olub deyə açıqlama verir. Sosial şəbəkədə bu barədə yazan iqtisadçı alim Qubad İbadoğlu Ukraynədəki fəsadə fonunda keçirilən konserti qınayıb. Putindən sonra Moskvanın mərkəziyəci Sobyanın RTV-nin redaktoru Margarita Simyonan, xınş sözçüsü Mariya Zaharova çıxış ediblər. Sonra konsert başlayıb. Ukraynədə dincə halının körpə uşaqlarının qan töküldüyü zamanda Luzhinka stadionunda toplaşan 200 minə qədər iştirakçı konsertdən feyiz yoyublar. Stat TV Səid Isoğlu